Salam, dəyərli həmvətənlərim. Azərbaycan xalqının rifah içərisində yaşaması, demokratikləşməsi, insanların salib seçilməsi, vətəndaş kimi hörmət edilməsi üçün əlimdən gələni niyənə kimi etmişəm, bundan sonra da edəcəm. Bu yolda mənim qarşımı heç kəs kəsə bilməz, heç kəs məni dayandıra bilməz. Məlumatı sizinlə bölüşmək istəyirəm. 3 nəfər Gürcüstan vətəndaşı, Azərbaycan əsilli, kriminal aləmin nümayəndələrindir, özlərini avtoritet, haqq adamı deyən adamlar yenidən yanvarın 12-sində Almaniyaya mənim həyatıma sui-qəsd etməyə gəliblər. Bu barədə artıq Alman polisi də məlumatlıdır, Gürcüstan polisi də məlumatlıdır. Adları da, şəxsiyyətləri də bəllidir, ona görə də belə rahat danışıram mən. Buradan onları xəbərdar edirəm ki, mənim başıma onsuz da bir iş gətirə bilməzsiniz siz. Allah haqqın tərəfindədir. Allah haqq deyənlərin yanındadır, arxasındadır, onlara dəstək olur. Necə ki, üçündə də mənə dəstək oldu. Keçən ilin, aprel ayında Azərbaycan səfirliyinin qarşısında Berlində həyatıma cəhd sui-qəsd etməyə çalışdılar. 3 Gürcüstan vətəndaşı, onlar Gürcü əsilli idilər elə. Polis onların qarşısını almışdı. İyun ayının 2-sində Nürnbergdə yaşadığım evin yaxınlığında da mənim həyatıma sui-qəsd etməyə çalışdılar. 3 Azərbaycan vətəndaşı, şəxsiyyətləri bəlli deyil. Onlar barədə onsuz da mən ətraflı danışmışam keçən il. Adları, familiyaları, kimlərdir, kimlərin dostudur, kimlərin adamıdır, məlumatlısınız. Onlar da işi bacarmadı. Alman polisinin müdaxiləsi nəticəsində onların sui-qəsd çəkdi, qarşısı alındı. Onların burada işbirlikçiləri ifşa olundular. Və bu dəfə də, onu da qeyd edeyim ki, onlardan biri, keçən il bura mənim üçün gələnlərdən biri, Anar Qurbanov, Gürcüstanda artıq həbsdədir. Onu da məlumatınıza çatdırım. Mənim hər şeydən xəbərim olur. Elə bilirlər ki, onlar məni izləyirlər, mənə nəsə edəcəklər. Amma mən onları iki qat izləyirəm. Onların hər bir əməlindən mənim xəbərim olur. Təbii ki, mənimlə bağlı. Mənim onlarla heç bir düşmənçiliyim, şəxsi qərəzim, problemim yoxdur. Onlar sadəcə alət olurlar. Bu Əliyev rejiminin, İlham Əliyevin qulluqçuluğunu etməklə onların aləti olurlar. Siz də azərbaycanlısınız, siz də özünüzə deyirsiniz ki, haqq yolda biz vuruşuruq, çalışırıq, nə bilim, nə edirik. Haqqı bilən, haqqa tərəf olan insan, haqqı danışan insanı susturmağa çalışmaz, öldürməyə çalışmaz. Belə haqqı olmur, belə haqqa müdafiə, dəstək çıxmaq olmur. Yenidən papağınızı qoyun başınıza, onları yenidən tövsiyə edirəm ki, fikirləşin ki, siz nə edirsiniz, kimə qarşı gəlirsiniz, kimin əleyhinə, kimə pislik etməyə çalışırsınız. Bir yenidən fikirləşin. Əliyev sizi istifadə edir, bax sizi istifadə edir, bura göndərtdirir, həmçinin də məni xəbərdar edir. O məlumatlıyam mən ki, gəlmişsiniz bura. Və üçünüzün də şəxsiyyəti bəllidir, kimsiniz, kim ofsunuz. Mənə də bəllidir, Alman polisinə bəllidir, bəlli olmasaydı rahat belə də danışmazdım. İfşa olunandan sonra onların şəxsiyyəti də açıq-aşkar deyiləcəkdir, adları da familiyalardır. Mən artıq hər bir tədbirimi, ehtiyatımı güdürəm, məni tapmaq da əzmə asan deyil, mən insanım, mən çörəyi qulağıma yemirəm, mən tarakan deyiləm, tapdalıyasınız, əcəsiniz. Və Əliyevi xəbərdar edirəm, başıma bir iş gələrsə, bu ona başucalığı gətirməyəcəkdir. Azərbaycanın əslində birinci təhlükəsizlik xidməti, hüquq mühafizə orqanları bu işlə məşğul olmalıdır. Amma elə bu cinayətin, cinayətə təşəbbüsün başında İlham Əliyev və Mədəd Quliyev və Ramin İsubov və digərləri durduğu üçün, siparişçi ilə onlar olduğu üçün bunların qarşısını almaz. Allah mən tərəfdədir və Allah haqqı qoruyub qoruyacaqdır. Başıma da bir iş gəlsə, mən heç nədən qorxmuram. Heç bir şeydən qorxmuram mən. Allah mənimlədir. Mən haqq yoldayam. Azərbaycan xalqı da nəyin haqq, nəyin nahaqq olduğunu çox gözəl bilir. Bunu demək istədim. Tanrı Azərbaycanı qorusun. Mübarizəyə davam. Heç nədən qorxmuruq. İlham Əliyevin quldur rejimi, xalqa zülm edən hakimiyyəti Azərbaycandan rədd olub gedincəyə qədər də mübarizə davam eləyəcəkdir. Mənə nələlik bu qədər.